heç vaxt şikayət etmə və heç vaxt özünə haqq qazandırma. Bu mənasız və faydasız bir davranışdır. İşindən, həmkarlarından, övladlarından, valideynlərindən, ümumiyyətlə həyatdan şikayət etmə. Bunun heç bir faydası yoxdur. Şikayət etməklə heç nə dəyişmir. Əksinə insanlar səni aciz kimi və zəif görməyə başlayır. Həmçinin özünə tez-tez haqq qazandırma. Çünki davamlı izah və bəraət axtarmaq başqalarının fikrindən həddindən artıq asılı olduğunu göstərir. Belə olanda sən ya yaxşı oğlan və ya yaxşı qız roluna girirsən. Sərhəd qoymasan, səni istədikləri kimi istifadə edərlər. Yox deməyə bacarmırsansa, başqaları sənin yerinə qərar verəcək. Qərar verməsən, səni yönəldəcəklər. Həyatının planı yoxdursa, başqalarının planında rol alacaqsan. Yəni, bu həyatda mütləq kimsə idarə edir. Sual sadədir. Sən yoxsa səni?